curtains. I ain't never seen that like this before. Look, on the windows, we ain't seen no that on the windows but people. Sosial şəbəkələrdə həyatının 44 ilini həbsxanada keçirən Otis Johnson'ın yenidən real həyata qayıtması adlı videoya alıb. Otis Johnson, I went to prison after they cell. Then I looked closely, they seemed to have things in there. Görüntülərdə Johnson'ın günümüzün müasir texnologiyası ilə tanışlığı əks olunub. Əllərində telefon və qulaqlıqla musiqi dinləyənləri CIA agentinə bənzədən Otis müasir texnologiya ilə tanış olub. Daha sonra supermarketlərə daxil olduqda minlərlə çeşid məhsulları görüb sözün əsl mənasında şoka düşüb. O, gördüyü bütün məhsulların datına baxmağa qərar alıb. Bu video insanlar tərəfindən böyük maraqla qarşılanıb. So I clean up the jelly in the same place in a jar, and that was strange.